Divinil bilirsiniz ki butadiyen 1,3'dür. 4 dənə karbon çəkmişəm orada. Birincidən və üçüncüdən pi rabitəsi var, qeyd elədim. Və üzərinə deyir xlorun 0 sesi. Mən demişəm ki, 0 sesi olanda 1-2 əvəzləmə olur. Yəni temperatur 40 dərəcədən kiçik temperaturdursa, bu zaman 1-2 əvəzləmə, temperatur 40 dərəcədən böyüdürsə 1-4 əvəzləmə olacaqdır. Bunu necə yazıda saxlayırsınız? 1-4 məsafə sayı çoxdur. Yəni rəqəm çox olduğu üçün temperatur da çox olmalı. 1-4 görürsünüz, rəqəm böyükdür də ara məsafəsi. Və buna görə temperatur çox lazımdır, 40 sesi. Amma 1-2-də isə məsafə az olduğu üçün, rəqəm az olduğu üçün bizə temperatur da az lazımdır, 40-dan kiçik. Deməli, 0 sesi deyirsə, həmçinin 0-dan kiçik temperaturda deyə bilər. Yenə 1-2, 0-dan böyük temperatur deyə bilər ki, bu da 1-4 olur. Ona görə də mən bilirəm ki, 1-2-yə birləşir, xlorlar gəlir, birinci və ikinci karbona birləşir, pi rabitəni qırır, amma digərində pi rabitə qalır. Və aldığım məhsul bu Y məhsuludur. Deyir, Y-in hidrogenləşmə məhsulu, üzərinə H2 gəlirəm. Dəqiqəm, H2 gəlirəm. H2 də bilirsiniz ki, qalmış pi rabitəyə gedir, birləşir. Aşağıda yazacağım. 4 karbon olduğu kimi çəkirəm. Xlorlar yerində. Birincinin hidrogenləri də yerində. Pi rabitə qırıldığı üçün CH2 idi, oldu CH3. Orta CH idi, oldu CH2. Və deyir ki, bunun üzərinə kalium OH-ın spirtdə məhlulunu gələcəm. Bilirsiniz ki, kalium OH-ın spirtdə məhlulu, mən demişəm ki, əgər spirt yazılıbsa pi rabitə, su yazılıbsa spirt alınır. Yəni, tərs asılıq. Su yazılanda spirt, spirt yazılanda su alınır. Bu da necə biləcəksiniz? Bunu da halogenlərin sayına baxırsınız. Halogenin sayı əgər 2 ədəddirsə 2 pi rabitə, 1 ədəddirsə 1 pi. Baxıram, məndə 2 ədəd halogen var. Deməli, 2 pi rabitə mənə gələcək çıxdığı yerdən. Kaliumlar xlorları buradan aparır. Kalium xlorları götürür, aparır. OH-lar da buradakı H-lardan oğruyur, aparır və 4 karbonu çəkirəm. 4-dən çox çəkdim. 4 karbonu çəkdim. Pi rabitə 2 ədəddir. Qeyd elədim. Hidrogenləri düzüm. Oldu. Bu birləşməmiz. Bunun da adı butin 1-dir. Butin 1-də cavab A variantı olacaqdır.